Deməli, proses necə baş verdi? Onları mən sizə bir-bir danışım. Birinci sizə zəng gəlir və zəngdən sizə sizlə bir-iki suallar verirlər və dəqiqləşdirirlər ki, bu həqiqətən sizsiz. Bir də danışığınıza falan, yəni oradan təxmin eləməyə çalışırlar və görürlər ki, o normalsızsa danışıqda, deyirlər ki, sizə maillə sizə e-mail atacaq intervyu ilə bağlı. Və üstündən bir neçə dəqiqə sonra mail gəlir sizə, maildə görüş vaxtı və harada olacağı barədə məlumat olur. Normalda sabah günü olur, sabah günə belə deyim də atırlar görüşü. Əgər 5-ci gün, 6-cı gündürsə, indi iş günü əgər 5 gündürsə, gedir, yəni növbəti həftəyə qalır, birinci günə falan qalır. Belə, intervyuya gedirsiniz. İntervyuda mən özüm necə baş verdim, onu da aşımda. İntervyuya getdim mən, deməli, bir nəfər şəxslə görüşdüm. Ondan sonra yönləndirdilər onun bir üstünə. Onunla görüşdüm, ondan sonra bir üstünə. Və növbəti də bir nəfərlə də görüşməliydim. Ancaq dedilər ki, onunla sən onlayn Zoom vasitəsilə görüşəcəksən. Hal-hazırda burada deyil, olmadığı üçün. Yəni axşam evə qayıdanda ona kimi yəqin link göndərəcək sənə e-mail vasitəsilə. Dedim, okey. Getdim, nəsə qayıtdım. Sözün açığı bir zülümdən qayıtmışam da. O biraz pam cümer elədi ki, məndə də internet sözün açığı yox idi deyə taksi də sifariş edə bilmirdim. Bir yolun pam cümeranın o şəklini göstərəcəm burada. O qırağı boyunca palmanın üstü ilə mən gəlirəm ki, bəlkə qabağıma bir taksi keçər, yəni əl eləyib saxlayaram, belə minərəm. Axırda elə tapmışam, taksi gelmişəm. Normalda proqramla zakaz verirsən. Axır dala qaydanda mail gəlmədi də, yəni gözlədim bir gün, iki gün, biraz fikirləşdim, dedim bəlkə bunlar məni qəbul edəmiyiblər. Sonra mənə zəng gəldi, dedilər ki, təbrik edirik, keçmişsən intervyulardan. Ancaq axırıncı intervyu əgər mümkündürsə yenidən gəlməlisiz Palma. Oradakı bir biraz belə sözün açığı uzaqdı yolu, həm də ki uzundu mənim qaldığım yerdən. Metrodan gedirsiniz, metrodan sonra tramvaya minirsiniz, tramvaydan taksiyə minirsiniz. Çünki Palmanın müəyyən bir Palmanın başlanğıcından o dediyim yerə kimi, intervyu yerinə kimi necə deyim, transportation falan yoxdur da, ancaq yəni taksidən istifadə eləməlisiniz belə. Nəysə, axır getdim ikinci intervyuya da görüşdüm. Saat 2-yə deyilmişdi mənə. Saat 2-də lobidə dayandım. Dedim, yəqin zəng eləyərlər, normalda zəng eləyirdilər. Üstündən biraz müddət keçdi, başladım bunların həmin nömrədən zəng eləməyə. Bir dəfə, iki dəfə, üç dəfə, görüm açmırlar. Lobidə biraz da gözlədim, gözlədim. Axırda zəng gəldi mənə həmin zəng elədiyim nömrədən. Dedilər ki, bəs hardasan da Səbuh Ömər deyirlər. Deyirəm, mən bir yandan gözləyirəm də burada sizi. Zəng eləmişəm bu səfə. Deyir, reception-a yaxınlaş, zəhmət olmasa bildir. Məsələn, orada reception var idi. Reception-a yaxınlaşdım və bildirdim ki, belə-belə. Axır, görüşdüm onların biri ilə. Axırıncı intervyu çox qısa oldu da. Saysaz bəlkə 2 dəqiqə keçmədi o intervyu. 2 dənə sual soruşdular da, təcrübən harada olub? İkinci sual isə haralısan? Təcrübəmi dedim və haralı olduğumu da dedim. Ondan sonra dedilər ki, belə sözün açığı o axırıncıda mənə bir dənə pis enerji gəldi də, o müdüründə bir dənə belə mənfi enerji var idi də. Dedim, abi pis olub, bu məni kəsdi nədənsə. Bilmirəm ama nədə. Normal geyinmişəm falan, yüzüm qırxılı, yəni təmiz gəlmişəm. Bu isə belə negativ ötürə-ötürə də acıqlı-acıqlı. Yanında da ki, CEO falan oturmuşdu. Gəldim, salam verdim və icazə aldım, otağa girə bilərəm. Bu gəl, gəl içə. O belə bir tərzdə bir şey də, yəni hərəkətdə biri idi. Nəysə, sonra mən, o 2 sualdan sonra baxdı yanındakı həmkarına yaxınlaşdı, nəsə belə söz dedi. O da mənə dedi ki, belə dedi ki, gedə bilərsən. Okey, sağ olun. Dala qayıtdım. O görüşmədən dala qayıdanda mən dedim ki, bunlar qəbul eləmədilər mənə. Bilmirəm nədən, amma ki, məsələn elə bir his var idi ki, sizi negativ verdilər də. Getdim evə, nə bilim, üstündən bir gün keçdi və ikinci günün axırında
axşamı mənə zəng gəldi və supervisor idi. Zəng gələ dedi ki, bəs təbrik edirəm, keçmisən, bütün intervyulardan keçmisən, təbrik edirəm səni. Növbəti mərhələ olacaq. Növbəti mərhələdə isə sən bizə iki dənə əlaqəli işlədiyin yerlə əlaqəli şəxsin referansını verməlisən, sən e-mail vasitəsilə sizə göndərəcəyik və həmin e-maildə göstərilən formatda xanaları doldurub bizə təzədən sorğu göndərməlisən, ya maili göndərməlisən cavab olaraq. Dedim, okey. Üstündən bir neçə yenə dəqiqə keçdi, mail gəldi və mailə həmin referansı doldurdum, göndərdim. Bunlara sabahı gün həmin referans sayılığı saxlayıblar. Çünki həmin referansı qeyd elədiyim insanlar mənə dedilər ki, bəs sən gələmişdi, səni soruşdular. Bizə sənin haqqında yəni müsbət rəy falan bildirdi. Mən də təşəkkürümü bildirdim, sağ olsunlar. Belə. Axır nəticə olaraq referans da keçildi və referansdan sonra sənədlər deyirlər, sənədləri onlayn vasitəsilə, mail vasitəsilə göndərməlisiniz onlara. Bildiyimiz şəkildir. Şəkildən başqa pasportdur, pasportdan aşağı COVID-in sertifikatıdır, ondan başqa experience sertifikatıdır. Experience sertifikat mənim üçün yeni olan bir şeydir, başta orada yerdə işləmişəm, yəni heç biri belə bir şey vermir. Experience sertifikat nə idi ki, yəni onu fikirləşdim. Axır bir təhər onu da yoluna qoydu. Sonra bir başladım bunlardan xəbər gözləməyə və müəyyən bir vaxtdan sonra hardasa 3 gün falan keçdi. Sözün açığı əlim üzmüşdü. Dedim ki, bunlar nə baş veribsə, nə olubsa bilmirəm. Və ki, bunlar nəsə belə şey gəlir, qəribə gəlir. Nəsə axır zəng gəldi, yenə təbrik falan elədilər və mail göndərdilər mənə. Maildə artıq işləyəcəyim gün başlayacaq və ayın oktyabrın 1-nə qədər artıq mən köçməliyəm. Başqa bir yer var, çünki onlar məni artıq qalma yerinə təmin edirlər. O yaxın, biraz daha yaxındır Palmira'dan, nəinki mən qalxım yer. Əsas bir bildiyim bir şey var ki, əgər həqiqətən Tanrının hər bir insan üçün çizdiyi bir yol var, tək sən hərəkət eləyəsən ki, o yolda, getdiyin yolda, yəni bir şeylərlə qarşılaşırsan. Bu qədər. Özünüzdən müayət olun. Görüşərik inşallah. Sağ olun.